Salam hər kəsə. Deməli, mən keçən dəfə sizə uşaqlar test vermişdim. Onu paylaşa bilməmişdim izahlarını. İndi mən onların sizə izahını verəcəm. Deməli, test paylaşdığım testlərdən biri bu idi ki, restaurant around the corner. Küncdə bir restoran, təbii ki, variantlarımız hamısı var mənasını verir. A variantında bizdən amma incorrect istəyir. Səhv olan variant istəyir. A variantında there is. Bilirsiniz ki, normal olaraq var mənasını verir. There is indiki zamandadır. Özündən sonra tək isim istəyir. Küncdə, ətrafda, küncdə bir restoran var. Doğrudur. There was. There is-in keçmiş zaman formasıdır. Biz həmçinin burada keçmiş zamanda da cümləni işlədə bilərik. There was a restaurant around the corner. Küncdə bir restoran var idi. Bunu demək də mümkündür. C variantına keçirəm. There will be a restaurant around the corner. Küncdə bir restoran olacaq, açılacaq mənasını verir. Deməli, there is indiki zamanda, there was keçmişdə, there will be gələcək zamanda işlətmək olar. Gələcək zamanda işlədərkən siz bilirsiniz ki, I-də və V-də shall-dən istifadə olunur, qalan yerlərdə will-dən istifadə olunur. Burada I və V olmadığına görə biz will-i rahatlıqla işlədə bilərik. There has been, there has been isə orada olub, yəni haçansa orada bir restoran olub. Haçansa yox indi də, yəni orada bir restoran açılıb, olub mənasında biz there has been-i işlədə bilərik. Bu da there is zeranı. Bitmiş zaman formasıdır. They have been verə bilərdik. Əgər ondan sonra gələn buradakı isimimiz cəmdə olmuş olsaydı, they have been vermiş olardı. They shall be olmayacaq. Çünki shall bilirsiniz ki, ayda və V-də işlədilir. Burada həmin şəxslər, birinci şəxsin təki və birinci şəxsin cəmi yoxdur. Buna görə doğru cavabımız, yəni ümumiyyətlə incorrect variant is yeah. İkinci testimiz... İkinci testimiz artikıllarla bağlı olan bir testi. Artikıllarla bağlıdır. Burada artikıllara baxanda bizdə görürsünüz ki, paper sözü var. Paper, article sözlərdir əsasən. Deməli, paper sözünün bir neçə mənası var. Bilirsiniz ki, kağız mənası var. Kağız mənasında sayıla bilməyən ismi olur. Qəzet mənası var. Qəzet də kitab kimi, dəftər kimi, bir hər hansı bir material. Material deyil, yəni istifadə edəcəyimiz bir əşyadır. Bu zaman olur. Burada isə paper bir məruzə mənasını verir. Bir raport, report mənasında, məruzə mənasında istifadə olunur. O da artikılın biraz daha kiçik növüdür. Yəni məqalənin kiçik növüdür. Bu zaman yenə sayıla biləcək. Onsuz da görürsünüz ki, variantlarımızın hamısında E artikılı var. Bir dənə B variantını çıxmaq şərti ilə. Deməli, böyük ehtimala paper-ni E variantını, E artikilli işlətmək lazımdır. Əmin olmaq üçün yenə baxacaq. I presented a paper last month. Keçən ay mən bir məruzə təqdim elədim. Bir məruzə təqdim elədim. Yenə deyirəm, artikılın kiçik bir növüdür, report mənasını işlətmək olar. Deməli, E variantından istifadə edirik. D variantından istifadə eləmirik, yəni Z artikılından istifadə eləmirik. Çünki onun haqqında iki dəfə danışıram və onun nə olduğunu hələ siz bilmirsiniz. Hər hansısa bir məruzə, hər hansısa bir məqalə təqdim elədim. Ona görə Z artikılını vermək olmaz, çünki haqqında iki dəfə danışıram. And my advisor wanted me to turn... Artıq ikinci dəfə onun haqqında danışdığımız üçün onu Z deyə müraciət eləyə bilərik. The paper into an article. Və mənim deyir məsləhətçiyim, o məndən istədi ki, xahiş elədi ki, mən həmin məruzəni bir məqaləyə çevirim, məqalə formasında yazım. Yenə bayaqcı məsələ oldu, article haqqında iki dəfə danışdıq. An article mənasını verəcəyi, yəni cavabımız doğru gedir bizdə. E artikli, birinci tərəfdə E artikli, ikinci tərəfdə Z artikli, üçüncü tərəfdə N artikli olacaq. İndi artikl haqqında artıq ikinci dəfə danışırıq. Artıq bizə hansı məqalədən söhbət getdiyi bilindi. Hansı məqalədən mənim əvvəl paper, yəni report kimi hazırladığım o paper sözündən istifadə elədi ya, onu artıq məqaləyə çevirəm. Məhz onu məqaləyə çevirəm. Məqalə sözünü birinci dəfə burada adını çəkdik. İndi də ikinci dəfə adını çəkdiyimizə görə Z artiklini rahatlıqla oraya qoya bilərik.
If I can get the article written this semester, eğer ben bu semester boyunca hemen məqaləni elde edebilsem, yani hazır edebilsem, I can take a break after that. Ondan sonra bir fasilə edə bilərəm. Take a break bu artıq bir ifadədir. Burada e artıqının hele bir izahı yoxdur. Tərkibindədir. Take a break, yani bir fasilə, fasilə götürəcəm. Ona göre cevabımız D variantı olacaq. Üçüncü, sizi daha çox maraqlandıran suallardan biriydi. Burada artikelin işlənməsi. Bu da artikeldan bağlıdır. Artikeldan bağlıdır. Ne oldu? Deməli, roses are my favorite flowers. Bizdə yenə həm hər zaman ümumiyyətlə şərtə doğru baxmaq lazımdır. Bəzən mən özüm belə diqqət eləməyəndə səhvliklərə yol vermək olar. Yəni bizdən doğrunu yox, yanlışı istəyir. Incorrect istəyir, yanlış olan variantı istəyir. Roses are my favorite flowers. Qızıl güllər mənim sevimli güllərimdir mənasını verir. Mən Z artiklini sizə keçərkən məlumat vermişdim ki, Z artikli konkretlik bildirir. Biz ümumiyyətlə hər hansı bir əşya, obyekt haqqında danışanda orada Z artiklinə ehtiyac duymuruq. Burada ümumiyyətlə deyir ki, qızıl güllər ümumiyyətlə mənim sevimli güllərimdir. Məhz hansı qızıl gül? Onu demədik. Amma desəydik ki, dünən mənə gətirilən qızıl güllər mənim çox məni çox sevindirdi. Və yaxud da mən onlara heyran oldum. Məhz mənim ad günümdə verilən qızıl güllər çox gözəl idi. Bu tipli cümlələr işlətsəydik, Z artiklini qoyardıq. Amma biz artıq ümumiyyətlə söhbət edirik və isim cəmdədir. Heç bir artikla ehtiyac yoxdur. A variantı doğrudur. Mən istəyirəm ki, B variantını sona saxlayayım. Çünki doğru cavab B variantıdır. Səhvləri tapıb sonra B variantına qayıtmaq istəyirəm. She lives in the north of Europe. Deməli, Avropa sözünün yanında əgər continent, qitə və yaxud da mainland, materik, ümumiyyətlə materiklərin yanında mainland, continent sözləri gələrsə Z artiklini götürür. Gəlmərsə, eləcə nə B-yə gələrsə, yəni olduğu kimi gələrsə, tək gələrsə, heç bir artikl götürməz. Doğrudur. Şimalı, Avropanın şimalından söhbət gedir. Yəni, burada istiqamət var. Haranınsa harası. Mən sizə belə başa salmışdım. Bir ərazinin hansısa bir hissəsi, istiqaməti bildirəndə Z artiklini götürür. Hətta off olan cümlələr belə mümkün tərəf, mümkün qədər hər iki tərəf Z artikli götürür. Cümlədə heç bir səhvlik yoxdur. Amma D variantına baxırıq. She lives in North America. O, Şimali Amerikada yaşayır. Avropanın şimalından fərqli olaraq, Şimali Amerika özü bir özlüyündə bir ərazidir. Ərazinin adıdır, ərazinin istiqaməti deyil. Avropanın şimalı bəli. Məhz mən Avropa bir ərazini götürüb, onun şimalından danışdım. Onun istiqamətini göstərdim. Amma Şimali Amerika özü bir xüsusi addır. Materik adı ola bilər və yaxud da qitə adı, yəni mən oralarına dəymək istəmirəm. Ərazidir. Bu, yəni siyasi ad da ola bilər, adi bir region da ola bilər, coğrafi bir ad da ola bilər, fərqi yoxdur. Biz bu zaman heç vaxt ölkələrin qarşısında Z artikli, ölkələrin və ərazilərin qarşısında Z artikli qoymuruq. Doğrudur. Do you like Stilton cheese? Burada da Stilton sən pendirini sevirsənmi? Pendirin hər hansısa bir xüsusi növündən söhbət gedir. Özü Stilton'dır, yəni xüsusi bir adı var pendirin. Ümumiyyətlə deyir ki, sən Stilton'ın pendirini xoşluyursanmı? Burada heç bir artikula ehtiyac yoxdur. Yenə deyirəm, ümumiyyətlə danışır ki, sən bu pendiri sevirsənmi? Yəni B variantına gedək. B variantına mən sizə prison haqqında, hospital, school, college, university bu tip isimlər haqqında danışmışdım. Demişdim ki, əgər biz həmin yerin bir üzvüyüsə, orada işləyiriksə, xəstə isə xəstəxanada yaşayırıqsa, yəni qalırıqsa, həkimik işə gedirik, müəllimi məktəbə gedirik, şagirdik məktəbə gedirik, professoruq, nə bilim, universitetə gedirik, oğruyuq türməyə gedirik. Bax, bu cür, yəni ora Mən orada işləyirəm, orada bir qalıram, orada mənim bir əlaqəm varsa, daimi bir əlaqəm varsa, o prosesin içində iştirak edirəmsə, biz o zaman Z artiklini işlətmərik. Amma biz ora bina kimi gediriksə, yəni anlıq, bir saatlıq, hər hansı və yaxud da təsadüfən bir işimiz varsa və yaxud hər hansısa bir işimiz varsa, ora gedəcəyik, işimizi görüb geri qayıdacaqsa, orada Z artikli qoymalıyıq. Mən sinifdə də bunu sizə başa saldım dərsdə ki. Məsələn, valideyn deyir ki, mən məktəbə gedirəm. Valideyn kimi gedir, o uşağı ilə maraqlanmağa gedib qayıdacaq. Onda Z artiklini işlədə bilər məktəbə. I go to the school.
Mən məktəbə gedirəm. Yəni orada işim var. O binada işim var mənasındadır. Burada da he was sent to prison for theft. O oğurluğa görə, həbsxanaya göndərildi. O həbsxanaya göndərilirsə, o gedib həbsxananı ziyarət edib, yəni orada bir hər hansısa bir işi yoxdur və yaxud da dostunu görməyə getmir. Və yaxud orada bir sənət işi, hər hansı bir başqa bir texniki işi yoxdur. O orada artıq oranın üzvüdür, oranın sakini olacaqdır. Nə olsun ki, həmin tutulan vaxtı oranın üzvü deyildi. Tutuldu, oğru oldusa qutardı. Deməli, o prisona, həbsxanaya artıq qalmağa gedir. Oranın daimi üzvü olmağa gedir. Onunla onun artıq əlaqəsi var. Ona görə biz burada Z artiklini qoymarıq. Bax, siz də şagirdlər, yəni görürsünüz, məktəbə gedənə deyirsiniz, necə deyirsiniz? I go to school. Z-yə orada ehtiyac yoxdur. Çünki siz məktəbin bir parçasısınız. Həmçinin mən də deyirəm, I go to school. Amma bir valideyn və yaxud da kimsə, bir ustadı gedir, orada işi var, nəsə eləyib gələcək, o artıq oranın binası gözündən baxır. O prosesin içində deyilsə, o Z artiklini işlətməlidir. Ona görə də bizim burada incorrect variantımız B variantıdır. Çünki B variantı səhvdir, orada Z artiklı olmaz. Ümid varam ki, başa düşdünüz. Yeni-yeni testlərdə görüşərik. Hələlik, sağ olun.